təşəkkür edirik. Çox dəyərli, çox hörmətli, ümumiyyətlə sənətinə hədsiz pərəşiş etdiyim dəyərli müəllim Tarzən Ayaz bəy İmranov. Xoş gəlmişsiniz. Gözlərinə vurğunam, hə, belə Azərbaycan maralı. Bugün heyrətamiz çıxışlarınızı dinləyəcəyik və gəlin bizimlə bahəm olun. Bəli, əslan uşaqları əzinləyəcəyərimiz, xoş gördüksün hər birinizi. Bu andan etibarən vaxtınız xeyirli, gününüz aydın olsun.